Salam əziz şagirdlər və video izləyən valideynlər, hər birinizi xoş gördüm kanalımda. Bugün yenə 5-ci sinif Azərbaycan dili dərsindəki tapşırıqları sizinlə həll etməyə davam edirik. Gəlin başlayaq. Artıq səhifə 10-da tapşırıqlarımızı həll edəcəyik. 2-ci fəsildəyik. Gəlin başlayaq. Burada oxu bədii mətnimiz, Orxan və Təpə deyə bir mətnimiz var. İndi onu oxuyacağıq. Biraz səsim yaxşı çıxmaya bilər, üzr istəyirəm. Gəlin başlayaq mətnimizi oxuma. Orxan və Təpə. Orxanda sümük xəstəliyi var idi. O ayaq üstə çətinlikdə durur, yeriyəndə axsayırdı. Həkimlərin dediyinə görə bu xəstəlikdən xilas olmanın ən yaxşı yolu fiziki məşqlər, çox gəzmək idi. Lakin Orxan çox vaxt gəzməkdən imtina edirdi. Hər dəfə ayağının ağrıdığını dedikdə ata-anasının ürəyi yumşalır, onu çox gəzməyə məcbur edə bilmirdilər. Bir dəfə Orxan yolda bir küçük gördü. Qara rəngli çox qəşəng bir küçük idi. Yalnız alnında qaşqası vardı. Amma axsayırdı. Bir ayağını yuxarı qaldırıb 3 ayaq üzərində gəzirdi. Orxan yaxınlaşıb onu tumarladı. Küçük də boynunu mehribancasına Orxanın ayağına sürdü. Orxan küçüklə danışmağa başladı. Yəqin açsan, hə? Bəs ayağını kim bu günə salıb? Gəl mənimlə bizə gedək. Orxan küçüyü evlərinə apardı. Orxanın anası əvvəlcə bunu narazılıqla qarşıladı. Lakin sonra özünün də bu mehriban küçükdən xoşu gəldi. Orxana dedi, gəl onu baytara aparaq. Görək ayağını sağalda bilirikmi? Baytar küçüyün ayağını ritminə saldıqdan sonra dedi. Sümüyü bir neçə yerdən sınıb. İndi mən onları bitişdirib ayağını sarıyaram. Nəzarətdə saxlasanız bir müddətdən sonra sağalar. 2 həftədən sonra baytar küçüyün ayağını yenidən müayinə edib dedi. Hər şey yaxşıdır, sümüklər bitişir. İndi çalışın onu gəzdirəsiniz ki, əzələləri zəifləməsin. O gündən Orxan hər gün küçüyü ilə parka çıxıb gəzirdi. O sevimli dostu ilə söhbət edir, kabası çörəyini onunla bölüşürdü. Ona ad da qoymuşdu, Təpə. Əvvəlcə onlar 1-2 kilometr gəzir, evə qayıdanda isə Orxan ayağının ağrısından ufuldayırdı. Lakin bir aydan sonra onlar rahatca 3-4 kilometr gəzirdilər. Bir dəfə yenə də parkda oynayırdılar. Orxan tenis topunu çəmənliyə atır, Təpə topu ağzı ilə götürüb ona gətirirdi. Birdən top parkın yanından keçən maşının yoluna düşdü. Təpə sürətlə şütüyən avtomobillərə fikir vermədən yola doğru qaçdı. Dayan Təpə deyə Orxan həyəcanla onun arxasınca yürüdü. Lakin çox qaça bilmədi. 4-5 addım atmışdı ki, yerə yıxıldı. Nə qədər çalışsa da ayağa dura bilmədi. Orxanın qışqırığını eşidən Təpə tez geri dönüb onun yanına gəldi. Dostunun yanında həyəcanla ora-bura burnuxaraq yürüməyə başladı. Parkdakı tanış uşaqlardan biri Orxan gilə qaçdı ki, valideynlərinə xəbər versin. Yarım saat sonra Orxan və valideynləri həkimin otağında idilər. Təpə də burada idi. Deyəsən o özünü günahkar hesab edirdi. Bir küncə qısılıb gah həkimə, gah da çarpayda uzanmış Orxana baxırdı. Həkim Orxanın ayağını müayinə etdi. Üzündə təəccüb ifadəsi var idi. Orxan, bir ayağa dur görür, qapıya doğru get. Orxan ayağa qalxıb yeriməyə başladı. O axsamırdı. Ayağında heç bir ağrı hiss etmirdi. Ata ilə ananın sevincinin həddi-hüdudu yox idi. Deyəsən, indi mənlə məşğul olmağa başlamışsan, deyə həkim gülümsədi. Xeyr, Orxan utancaq səslə cavab verdi. Atası söhbətə qarışdı. Orxan Təpənin ayağını sağaltmaq üçün hər gün onunla bir neçə kilometr gəzir. Təpə kimdir? Ata otağın küncündə sakitcə oturmuş Təpəni göstərdi. Küçük nədənsə sarğılı ayağını qaldırıb həkimə sarı uzatdı. Hamı onun bu hərəkətinə güldü. Həkim əlini Orxanın çiyninə qoyub dedi, səni xeyirxahlığın sağaldı. Rafiq Ələkbəroğlu. Burada uşaqlar söz ehtiyatı verilir. Bir ada deyir ki,
Əslində uşaqlar üzr istəyirəm. Bir aya başlamasın öncə məncə söz boğçasındakı sözlərin izahına baxa bilərik. Gəlin başlayaq. Qaşqa, rentgen, müayinə. Kitabımızın arxa hissəsini açırıq. Bir dəqiqə. Burada söz boğçası, izahlı sözlük var. Gəlin baxaq. İlk öncə qaşqa. Qaşqa buradadır. Uşaqlara göstərək. Qaşqa isimli ev heyvanlarının alnındakı ağ ləkə, nümunə. Mən inəyimizi qaşqasına görə başqalarından seçə bilirdim. Rentgen növbəti sözümüz. Rentgen. Baxaq. R hərfi burada. Rentgen. İsim. Tüdrəngli bərk maddələri yarım keçən şüa, bu cür şüalar buraxan cihaz. Nümunə, müasir təbabətdə rentgendən geniş istifadə olunur. Son sözümüz müayinə, bu da isimdir. Müayinə. Hardadır uşaqlar? İsimdir, tibbi baxış, yoxlama, tədqiq etmə. Həkim xəstəni müayinə edib, dərman yazdı. Geri qaydaq kitabımıza. Aha. İndi isə uşaqlar keçirik. Bir tapşırıq bizə. İlk söz ehtiyatı. Sizcə nə üçün Orxan Küçüyə Təpəl adı qoyulmuşdur? İllustrasiya və mətnə əsasən bu sözün mənasını təxmin edin, lüğət vasitəsilə dəqiqləşdirin. 2 dənə küçük şəklində iki dənə daha doğrusu. 3 şəkildən ikisində təpəlin şəkli var. Biri burada, biri də burada. Biz öyrəndik ki, qaşqadır. Düzdürmü? Qaşqaya alnındakı ağ ləkə olan heyvanların alnındakı ağ ləkəyə qaşqa deyilir. Təpəl də eynidir. Təpəl də qaşqa deməkdir. Hər hansı bir heyvanın ağlındakı ağ ləkədə olanda onun adını təpəl qoyurlar. Burada da o məqsədlə təpəl qoyula bilər adı. Orxan yəni ki, bu məqsədlə daha doğrusu tam olaraq təpəlin alnında ağ ləkə olduğuna görə onun adını təpəl qoymuşdu. Belə deyir ki, mətndəki ürəyi yumşalmaq ifadəsinin işləndiyi kontekst, yəni cümlə onun mənasını başa düşməyə kömək edirmi? Cavabınızı əsaslandırın. Baxın, burada verilmişdi ki, hər dəfə ayağının ağrıdığını dedikdə ata-anasının ürəyi yumşalır, onu çox kəsməyə məcbur edə bilmir. Yəni ürəyi yumşalır, yazığı gəlir. Ona acıyır mənasında. C'də qruplarla işləyir. Deyir ki, tərkibindəki ürək sözü olan frazeoloji birləşmələrin mənalarını izah edin. Bu ifadələri cümlədə işlədir. Uşaqlar qruplarla işləyirsə, burada hələ biz bir qrupa ayrılmalısınız. Partiya yoldaşımızla eləmişdik biz məktəbdə. İndi dəftərimdən sizə nə yazmışam, baxın. Biz birinci qrup idik mən, bir də yanındakı sinif yoldaşım. İndi mən birinci qrupu dəftərdə yazdığımı deyəcəm, bir də başqa nümunə göstərəcəm. Digərlərində də özüm yazacağım, başqa cür bir nümunə göstərəcəm. Gəlin baxaq. Ürəyi yanmaq. Nə deməkdir? Yazığı gəlmək, biri də bərk susamaq. Yazığı gəlmək mənasında işlədə bilərik ki, ana balasının xəstələndiyini görəndə ona ürəyi yandı. Bərk susamaq mənasında isə oyun oynayanda uşaq bərk susamışdı. Lap ürəyi yanırdı. Ürəyə yatmaq, bəyənilmək mənasındadır. Məsələn, bu kitabın sözləri mənim ürəyimə yatdı. Yəni, xoşuma gəldi, bəyəndim. Ürəyi açılmaq isə sevinməyə başlamaq. Məsələn, qonaqları görəndə nənəmin ürəyi açıldı. Bu kimi indi digərləri üçün də nümunə göstərə bilərəm. Aha, son sözüm də buydu. Yazdım inşallah, indi gəlin sizin üçün oxuyum. Tapşırıq dərsdə cavablar belə ola bilər təxminən. Yəni, siz özünüz yazmalısınız. Mən sadəcə iki nümunə göstərəcəm birinci qrup üçün, digərlərində bir qrup. Yəni, daha doğrusu bir nümunə. Birinci qrupda ürəyi yanmaq, acmaq, nümunə onun bu halına ürəyi yanırdı. İkinci mənası bərk susamaq, nümunə isə mən çox susamışdı, lap ürəyi yanırdı.
Ürəyə yatmaq, bəyənilmək, istənilmək. Məsələn, dostum Əli ilk gündən nənəmin ürəyinə yatmışdı. Ürəyi açılmaq, sevinməyə başlamaq. Nümunə evin bağçasına baxanda adamın ürəyi açılır, yəni sevinməyə başlayır. İkinci qrup ürəyi ağrımaq, yəni acımaq. Nümunə o qədər çox işləyirsən ki, sənə baxanda ürəyim ağrıyır. Ürəyi sıxılmaq, kədərdən acınacaqlıq, bir işdən üzülmək, qüssələnmək. Son günlər, nümunə də verək buna aid. Son günlər işlərim düz gətirmir deyə ürəyim sıxılır, qüssələnirəm yəni. Ürəyi dağa dönmək, qürurlanmaq, böyük sevinç hissi keçirmək, fərəhlənmək. Məsələn, nümunə verək ki, işğaldan azad olan torpaqlarımıza baxanda adamın ürəyi dağa dönür, yəni adam qürurlanır. Üçüncü qrupda aid ürəyi düşmək, qəfil, gözlənilməz xəbər və ya davranışdan bərk qorxmaq. Məsələn, təcili yardım maşınının səsini eşidəndə ürəyim düşdü, yəni qorxdum da. Ürəyi əsmək, bu da həyəcanlanmaq, qorxmaq, narahat olmaq. Nümunə səhnəyə çıxanda həyəcandan ürəyim əsirdi, yəni həyəcandan həyəcanlanmaq mənasında, qorxmaq mənasında, narahat idi. Ürəyi gəlməmək, burada qıymamaqdır. İki mənası var bu arada bunun. Biri qıymamaqdır. Yəni, məsələn, qızılgülləri kolundan qoparmağa ürəyim gəlmir. Biri də var, qorxmaq, ehtiyat etmək. Məsələn, qabağa çıxıb sözünü deməyə ürəyim gəlmirdi. Qorxurdu, yəni. Bir dəqiqə. İndi isə uşaqlar. Ürəyi qopmaq, dördüncü qrupdayıq da indi. Ürəyi qorxmaq, bərk qorxmaq, həyəcan keçirmək. Deməli, nə oldu ürəyi qorxmaq sözü? Bərk qorxmaq, həyəcan keçirmək. Nümunə də ildırımın səsindən ürəyim qorxdu. Ürək qızdırmaq, inanmaq, etibar etmək, güvənmək. Nümunə, mən bu adama heç inanmıram, nədənsə ona ürəyim qızmır. Ürəyi sınmaq, incimək, narazı qalmaq. Sən çox incimişəm, o sözündən ürəyim sınıb, yəni incimişəm. Aha, uşaqlar, belə, indi isə keçək B tapşırığına. B tapşırığına keçə bilərik. Uşaqlar, daha doğrusu C tapşırığına. Mən çaşıb B dedim. C-də deyir, nə anladın? Cümlələri mətnin məzmununa əsasən tamamlayın. Orxan axsayırdı, çünki Orxanda sümük xəstəliyi var idi. Orxan hər gün təpə ilə bir neçə kilometr gəzirdi, çünki təpənin əzələləri zəifləməsin. Orxanın ayağı sağalmışdı, çünki belə deyə bilərik cümlə kimi. Təpə ilə birlikdə özü də gəzirdi. İkincisində də Orxan hər gün təpə ilə bir neçə kilometr gəzirdi. Çünki cümlə forması daha səliqəli, daha aydın formada belə deyə bilərik ki, çünki əzələləri zəifləməsin deyə təpə çox gəzməli idi. Orxan axsayırdı, çünki Orxanda sümük xəstəliyi var idi. Elə deyildi, həmin sümük xəstəliyi. Keçirik indi səhifə 11-i bitirdik 12-yə. 2 adadır ki, Orxan və Təpə mətninin hissələrini uyğun yarımbaşlıqlarla adlandırın və nəql edin. Gəlin baxaq. Burada demək. Deyə bilərik ki, uşaqlar, Orxanla Təpəlin, daha doğrusu ad qoymamışdı hələ. Ona görə də Təpəl deyə bilmərik. Deyə bilərik ki, Orxanla küçüyün tanışlığı belə deyə bilərik. Sonra ikinci hissəsində deyə bilərik ki, necə deyək, müayinə deyə bilərik məsələn. Çünki orada həkimə yanına gedirdilər, retgen falan qoyurdu həkim. Sonra bu hissəyə deyə bilərik ki, Orxan və Təpəlin adı var idi də burada üstümə. Orxan və Təpəlin keçirdiyi xoş anlar. Burada da qoya bilərik ki, Orxanın ayağının sağalması və yaxud da indi
Axırıncı hissəndə uşaqlar dediyim kimi xoş xəbər adlandıra bilərik. Gəlin mətnə 2 dənə quraşdıraq. Məsələn, birincisinə işarə də qoyum hardan haraya. Buradan bu hissəyə qədər yeni dost və yaxud da küçüklə tanışlıq. Çünki ad qoymamışdı hələ. Yeni tanış olurdular. Sonra bu hissəyə qədər müayinə və yaxud da baytarın qəbulunda deyə bilərik. Çünki baytarın yanına görmüşdülər. Deyəsən, mən bu ayaqlar həkim demişdim, amma daha doğrusu baytar olmalıydı. Çünki həkimlər yanına gedə bilməzlər heyvanlar. Müayinə edə bilməz, baytar edir. Bu hissəni buraya qədər Orxan və Təpənin xoş anları və yaxud da əyləncəli vaxt deyə bilərik. Burada da bu hissədə sonunda daha xoş xəbər və yaxud da xeyirxahlığın nəticəsi deyə bilərik. Keçirik B tapşırığına. Deyir ki, üzr istəyirəm. B tapşırığında deyir ki, aşağıdakı mətni oxuyun və bumerang effekti ifadəsini Orxan və Təpə mətninin məzmunu və ideyası ilə əlaqələndirin. Bumerang effekti. Gəlin oxuyaq. Bumerang oraq şəkilli ov silahıdır. Qədimdə bir silahdan Avstraliyada ovçular istifadə edirdilər. Bumerangın belə bir xüsusiyyəti var. Hədəfə dəymədikdə havada öz oxu ətrafında fırlanaraq başlanğıc nöqtəsinə qayıdır. Bumerang effekti ifadəsi bundan yaranmışdır. Bu o deməkdir ki, həyatda insanın başqalarına qarşı etdiyi hər bir əməl, yaxşılıq və ya pislik əvvəl-axır onun özünə qayıdır. Effekt də hər hansı prosesin fəaliyyəti nəticəsi təsir. Yəni buradan deyir ki, yaxşılıq və ya pislik əvvəl-axır özünə qayıtacaq, nəticəsi təsir sənin özündə olacaq. Belə bir söz demək istəyir bizə. Bumerang effekti ifadəsi ilə Orxan və Təpə mətninin məzmunu ideyası. Burada da Orxan və Təpə mətninin ideyası uşaqlar olur yaxşılıq edən yaxşılıq görər. Çünki Orxan Təpələ yaxşılıq edirdi. Çünki əzələləri zəifləməsin Təpəli, xəstə olmasın Təpə. Amma özünə də yaxşılıq eləmiş oldu. Çünki onun sümük xəstəliyi var idi. O çox gəzməli idi. Ancaq Orxan tənbəllik eləyirdi. Amma Təpə gələndən sonra gəzisi onunla bərabər və özünü də sağaltmış oldu. Bu formada deyə bilərik. İndi isə uşaqlar burada belə bir dinləməmiz var. Qeydlər götürməklə yaxşılıq zənciri mətnini dinləyin və hadisələrin çıxını müəyyən edin. Gəlin dinləyək. Bəli dostlar, indi tədris üsullarının dairə olması məlumat sistemi, yəni tüm pseudo az saytı ilə dinləyəcəyi yaxşılıq zənciri. Diqqətlə dinləyək. Bir dəqiqə. Diqqətlə dinləyək. Yaxşılıq zənciri. Xəstəxanada işləyən gənc tibb bacısı üzgün görünən bir xəstəyə gülümsədi. Həmin adamın əhvalı yaxşılaşdı. Vaxtı ilə ona xeyirxahlıq etmiş bir dostuna təşəkkür məktubu yazdı. Restoranda nahar edən dostu məktubu oxuyub çox şad oldu. Yediyinin haqqını artıqlaması ilə ödədi. Pulun çoxluğundan heyrətlənən ofisiant restoranın böyür başında hərrənən imkansız bir uşağı öz hesabına yedizdirdi. Uşaq çox sevindi. Çünki 2 gün idi, dilinə bir şey dəymirdi. O, küçədə gedərkən soyuqdan titrəyən bir küçüyə rast gəldi. Küçüyü qucağına alıb evlərinə gətirdi. Qonşuluqda yaşayan həmin tibb bacısına verdi. Soyuqdan qurtulduğu üçün küçük çox xoşbəxtdir. Gecə hamı yatmışdı. Evdə yanğın başladı.
Küçük evdəkiləri oyadana qədər hürdü. Beləcə hamı yanğından xilas oldu. Bəli dostlar, dinlədik. İndi isə gəlin birlikdə suallarımıza cavab verək. Aha uşaqlar, 3 tapşırığında deyir ki, qeydlər götürməklə yaşlılıq zənciri mətnini dinləyin və sənin ancaqını müəyyən. Dinlədik. İndi gəlin baxaq. Birincisində xəstənin dostuna məktubu, ofisiantın xeyirxahlığı, tibb bacısının təbəssümü, xilaskar kiçik uşaq və kiçik əl açıq müştəri var. Birincisində C olacaq. Tibb bacısının təbəssümü burada da verilmiş. İkincisində də olacaq xəstənin dostuna məktubu, yəni A variantı. Üçüncüsünə olacaq əl açıq müştəri, yəni Y variantı. Dördüncüsü B olacaq ofisiantın xeyirxahlığı, daha doğrusu ofisiant. Sonra beşincisində olacaq D variantı, uşaq və küçük. Sonuncusunda da, yəni altıncısında da olacaq Ç variantı, xilaskar, küçük. B'də müzakirə var. Deyir ki, tibb bacısı və onun ailəsini yanğından nə xilas etdi? Seçiminizi izah edin və dinlədiyiniz mətnə istinad edərək əsaslandırın. Küçük xilas etdi. Tibb bacısının xəstəyə təbəssümü xilas etdi. Küçük xilas etdi deyənlər deyə bilərlər ki, küçük olmasaydı, yəni küçük hürməsəydi, bu zaman evdə yanğından xilas olmazdılar. Tibb bacısının xəstəyə təbəssümü xilas etdi deyə düşünənlər isə fikrini belə əsaslandıra bilər ki, tibb bacısı güldü, sonra nəmin ofisiant xeyirxahlıq elədi, belə gəldi və xilaskar küçük oldu. Yəni, tibb bacısı gülümsəməsəydi, bunlar baş verməzdi deyə nədən bu fikri əsaslandıra bilərlər. Mən də B variantını tibb bacısının xəstəyə təbəssümü xilas etdi deyə düşünürəm. C-dədir ki, Orxan və Təpə və yaxşılıq zənciri mətnlərinin mövzu məzmun C baxımından izah edin. Deyə bilərik ki, hər ikisi hekayədir. Hər ikisində yaxşılıqdan və xeyirxahlıqdan danışır. İdeyaları eynidir. Yaxşılıq edən yaxşılıq görər. Yazı işi var. 4A tapşırığında deyir ki, cütlərlə iş. Yaxşılıq zənciri mətnində zəncirə yeni halqalar əlavə etməklə mətni genişləndirin, yoldaşınızın mətninə münasibət bildirin. Belə deyə bilərik ki, yanğından xilas olan, baxın, məsələn, xalqların bir belə olacaq. Yanğından xilas olan tibb bacısı və ailəsi çox sevindilər. Sahib çıxdıqları küçük onları böyük bir bəladan qurtarmışdı. Bu hadisədən sonra ailə üzvləri kimsəsiz heyvanların qayğısına qaldılar, yemlədilər, xəstə olanları baytara apardılar. Belə uşaqlar, indi isə keçirik səhifə 13-ə. Sözlərdə samitlərin deyilişi və yazılışı. 5A tapşırığında deyir ki, aşağıdakı samitlərdən tələffüzü yaxın olan cütləri müəyyən edin. Gəlin baxaq. Gördüyünüz kimi kağıt ünlü samitlər falan bu haqqında izah eləyəcəyik. Bundan əvvəl sahitlərlə bağlı deyəsən dərs keçmişdik biz. Bəli, sözlərdə sahitlər. Samitlər uşaqlar çox çətin dərslərdən birinə bənzəyir biraz. İndi digər videomuzda da samitlər haqqında bir video, yəni izah videosu çəkəcəyəm. Əgər izahlı sözlər, yəni izahlar çoxdursa, elə bu videoda da izah verə bilərəm. Gəlin, birinci 5A tapşırığımızı cavablandıraq. K-ni C-dir, sonra K-yə uşaqlar G. Görürsünüz, kitab. Daha doğrusu kitab olmaz. Məsələn, bitki yazırıq, bitki. Görürsünüz nə uyumludur. Sızı. Görürsünüz nə uyumludur. D-t. Bunlar. Qabağında yazaq mı, birləşdirək mi, qoy qalsın. İndi gələcək izaha. Yadda saxla. Səs tellərinin işlərinə görə samitlərin iki növü var. Kər və cingiltili. Onların çoxu bir-biri ilə cütlük təşkil edir. Görürsünüz uşaqlar, burada verilib. Şır, fıvı, xığı, kıyı, bıpı, sı,
Z, ç, c, t, t, tıdı. Uşaqlar, kar samitlər arasında H hərfinin, təkcə və təkcə H hərfinin cingiltili qarşılığı yoxdur. Baxın, cingiltili qarşılığı yoxdur. Sonra kirşduruq Q. Təkcə və təkcə cingiltili samitlər arasında L, M, N, R-in kar qarşılığı yoxdur. Sonra xıyışdırıqla da Y hərfini. Baxın uşaqlar, samitlər haqqında məlumat verir. Səs tellərinin iştirakına görə samitlər iki qrupa bölünür. Kar samitlər, cingiltili samitlər. Kar samitlər yalnız küydən, cingiltili samitlər isə həm küydən, həm də səsdən, yəni avazdan ibarət olur. Baxın uşaqlar, əlifbada 32 hərf var. Səslərin sayısı 34-dür. 34 səsdən 9-u sayı 25 isə samitdir. 25 samit səsdən, 14-ü cingiltili, 11 isə kardır. 5-inin isə qarşılığı yoxdur. Qarşılığı olmayan samitdən 4-ü cingiltili, L, M, N, R, biri isə kardır. Yəni H hərfi. N və M. Baxın, N və M. Sabitlərini tələffüz edərkən hava axını burun boşluğunda xaric olunur. Buna görə də bu səslər burun sabitləri adlanır. L, M, N, R cingiltili sabitlərinin başqa adı da var. Adı sonor sabitləridir. Sonor. 25 samit səsdən ikisini kirşdırıq və xışdırıq özünə məxsus qrafik işarələri, yəni hərfləri yoxdur. K səsini ifadə edən hərfin adı K, kirşdırıq dediyimiz, üzərində şdırıq adlanan işarə isə kirşdırıq, yəni K hərfidir. K səsini verir. Məsələn, kənd. Bir də var. Kassa demirik ki, kassa. K. Ay, bir üstə. Belə izahında davam edirik. Kirşdırıq və xışdırıq işarələri üzərindəki cizgi şdırıq adlanır. Kirşdırıq, klub, konsert kimi sözlərdəki K hərfini ifadə etdiyi səsdir. Xışdırıq, ləçək, məktub kimi sözlərdəki K hərfini ifadə etdiyi səsdir. Bu səs Y səsinə daha yaxın. X, baxın, ləçək, ləçək deyirik. Deyəsən, bunu digər dərslərdə izah edəcəyik. Bizə lazım olan bunlar idi. İndi tez qlosarını oxuyub digər tapşırıqlarınızı da izah edək. Qlosarda səslərin və sözlərin tələffüz forması mötərizə içərisində yazılır. Buna transkripsiya deyilir. Məsələn, konfet, konfetdir, amma transkripsiyada konfet yazılır. Həm də görürsünüz. Məsələn, necə olduğunu, məsələn, mənim sual versə necədir? Siz bunu baxarsınız. Konfet. Bir də var konfet. Hansı daha yaxşıdır? Konfet, düzdürmü? Daha dilimizə daha çox qəşəng yatır. Bu zaman deyirsiniz ki, kadır. Və yaxud da, məsələn, kələmdə kalam deyirik, xeyr. Kələm deyirik. Kələmə K hərfinə daha yaxın deyə K-dir. Bəli, qlosariyada bizə bunu deyirdi. Gəlin bir tapşırıqdakı suallara cavab verək. Deyir ki, dilimizdə neçə sabit var? 23 sabit hərf, 25 sabit səs var. Nə deyir bizə? Onlardan neçəsi kar, neçəsi cingiltilidir, izahdır. Diqqət edilirsə, bilərsiniz ki, 11-i kar idi, 14-ü cingiltili. Hansı kar sabitin qarşılığı yoxdur? Cingiltili qarşılığı yoxdur. H hərfinin dedik. Hansı cingiltili sabitlərin kar qarşılığı yoxdur? L, M, N, R. Belə, C-də məntiq verilir. Deyir ki, 4-ündən biri məntiqdə deyir ki, 4-ündən biri fərqlidir. 1 P, 2 G, 3 T, 4 Z. Burada uşaqlar T olacaq. Çünki T hərfi kardır, digərləri cingiltili. İkincisi də 1 X, 2 C, 3 K, 4 H. Burada da dördüncüsü daha doğrusu ikincisi C olacaq. Çünki C hərfi cingiltili, digərləri kardır. 1 F, 2 G, 3 E, 3 N hərfi daha doğrusu. 4 də Y.
Burada da uşaq var. F hərfi olacaq. Burada sizə göstərirəm ki, səhv bilmirəm. Çünki kağıda digərləri dilgiltili. Ç'də deyir ki, sözün sonu verilmiş sözün son sabitini qarşılığı ilə əvəz edir və yeni yaranan sözü izah edir. Sənəd, rəsmi kağız. Son hərfi D-dır. D-ını da T əvəz edir. Yəni sənəd. Sənət. Sənət də peşə deməkdir. Qəlb saxta. Qəlb P son hərfi B əvəz edir. Bu da ürək yazır. R hərfinə oxşadım. Belə. İndi burada bizə öyrənmək kimi, yadda saxlamaq kimi bir şey verilib. Kar və cingiltili sabit cütlərin tələffüzü oxşar olur. Məsələn, ki, kar və cingiltili sabit cütüdür. Ona görə də bəzən bitki əvəzinə səhvən bitki yazırlar. D-də deyir ki, tələffüz forması verilmiş sözlər orfoqrafik normalara uyğun yazır. Orfoqrafik norma uşaqlar sözlərin düzgün yazılışıdır. Gəlin baxaq. Buluddur. Olacaq. Bulud. Əlbəttə olmalıdır. Əlbəttə. Bu D hərfi T olacaq. Saqqız. Saqqız. Görürsünüz. Oy. Səhv yazdım. Olacaq saqqız. Sonra çiçək verilib. Görürsünüz, tələffüzü çiçək sözündə tələffüz çiçəkdir. Bu da olacaq çiçək. Tüfəng yazılıb. Görürsünüz, deyir ki, tüfəng sözüdür və yaxud da bitki sözüdür. Çaşım gölü köylülər də mümkün göylülər. Bu formada. Əslində şu an burada sözlər orfoqrafik normalara uyğun yazmayıblar. Orfoepiya verilmişdi burada. Orfoepiya olmalıydı. O sözlərin tələffüzünə orfoepiya verirlər. Burada da nə yazılıb? Nə yazılıb? Tapıltı. Tapıltı olacaq. Bu hərfi P-yə çeviriləcək. Seçkidir. Seçki sözündə də olacaq seçki. Seçki sözündə olacaq seçki. Corabdır. Bu da olacaq corab. Belə. Bəli uşaqlar, belə bir videomuzun daha sonuna gəldik. Ümid edirəm sizlər üçün faydalı oldu. Sağ olun. Yeni dərs videolarında görüşmək üzərə. Kanalıma abunə olub, videoları bəyənin, paylaşın, rəylər yazın. Bunları eləyin, çox sevinərəm. Bu arada 5-ci sinif dərsliyi ilə bağlı hansı video çəkmək istəyirsinizsə söyləyin. 4-cü siniflə bağlı da hansı dərs videosunu çəkmək istəyirsiniz. Məsələn, informatika, həyat bilgisi kimi o videolarda söyləyin yorumlarda. Mütləq çəkəcəyəm. Hələlik.